Hoş gördük dostlar. Plural nouns, cəm isimlərin davamını öyrənirik. İngilisində bəzi isimlər həmişə cəmdədir. Məsələn, shoes, trainers, boots, gloves, trousers, jeans, shorts, glasses, sunglasses, scissors. Bəs bunları təkdə necə istifadə edəcəyik sayarkən? A pair cüt sözündən istifadə edirik. Məsələn, a pair of shoes, bir cüt ayaqqabı. Two pairs of glasses. I want to buy a pair of jeans. Tom needs a pair of scissors. Bizi izləməyə, bəyənməyə davam edin.